Milli Cəbhə Partiyası 27 sentyabr anım günü ilə bağlı şəhidlərimizin məzarlarını ziyarət edib. Partiya sədri deputat Razi Nurullayev İmişlidə anım günü tədbirində iştirak edib. Millət vəkili icra hakimiyyəti rayon rəhbərliyi ilə birlikdə Şəhidlər Xiyabanında şəhidlərimizin məzarlarını ziyarət edib, şəhid ailələri ilə görüşüb. Milli Cəbhə Partiyasının rəhbər heyəti Bakıda 2-ci Fəxri Xiyabanda şəhidlərimizin məzarlarını ziyarət ediblər. Partiya üzvləri şəhidlərimizin məzarları önünə gül dəstələri qoyub, ruhlarına dualar oxuyublar. Milli Cəbhə Partiyasının şöbələri də bölgələrdə anım günü ilə bağlı tədbirlərdə iştirak edib, şəhidlərimizin məzarlarını ziyarət ediblər. Bugün sadəcə anım günü deyil, bugün diriliş günüdür, millətin oyanış günüdür, milli qurur günüdür. Milli Cəbhə Partiyası olaraq torpaq uğrunda şəhid olanların əziz xatirələrini hər zaman dərin ehtiramla, hörmətlə anırıq və bugün bax, bu ziyarətgaha çevrilən baş şəhid 2-ci Fəxri Xiyabanı bütövlükdə Azərbaycan xalqı ziyarət edir. Şəhidlərimizə ali hörmətin nə dərəcəsində olduğunu bir daha nümayiş etdirirlər. Milli Cəbhə Partiyası olaraq hər zaman biz şəhid ailələrin yanında olmuşuq. Onlara diqqət, qayğı göstərmişik. Başda Milli Cəbhə Partiyası sədri, hörmətli deputatımız Razi Nurullayev olmaqla hər bir partiya üzvləri bütün şəhid ailələrlə, qazilərlə maraqlanır, onların problemlərini çözülməsində yardımcı olurlar. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allahdan can sağlığı versin, Allah dövlətimizi qorusun. Bugün hüzünlü gün olmaqla yanaşı, eyni zamanda qürur verici bir gündür. Hüzünlüdür ona görə ki, öz ailəsindən, övratlarından, ata-anasından bizim ayrı düşmüş, şəhadətə yetmiş şəhid qardaşlarımızın həsrətindən kədərlənirik. Lakin qürur vericidir ona görə ki, biz qalib bir dövlətin, qalib bir xalqın şəhidlərini ziyarət edirik. Milli Cəbhə Partiyası olaraq bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik, bütün yaralılarımıza, qazilərimizə Allahdan şəfa arz edirik.